Real televiziyasının Rusya bürosu efirdədir. Bugündən etibarən paytaxt Moskvada və Moskva vilayətində epidemioloji durumla əlaqədar olaraq qeyri-iş günləri başladı. Və qeyd edim ki, qeyri-iş günləri oktyabr ayının 28-dən noyabr ayının 7-sinə qədər davam edəcək. Və nəzərinizi çatdırmaq istərdim ki, bu barədə Rusiya Federasiyasının prezidenti Vladimir Putin qərar verib və ümumiyyətlə Rusiya ərazisində qeyri-iş həftəsi oktyabr ayının 30-dan noyabr ayının 7-sinə nəzərdə tutulub və bundan əlavə epidemioloji durumun gərgin olduğu regionlar bu müddəti özləri də təyin edə bilərlər və bununla əlaqədar olaraq Moskva meri Sergey Sobyanin oktyabr ayının 28-dən, yəni bugündən Moskvada qeyri-iş günlərinin başladığını elan etdi. Və nəzərinizə çatdırmaq istərdim ki, qeyri-iş günlərində paytaxtda sadəcə apteklər və ərzaq dükanları fəaliyyət göstərəcək, restoranlar, kafelər, ticarət mərkəzləri, fitness klublar hamısı bağlı olacaq və Moskva hökumətindən bildirilib ki, bu qaydaları pozan təşkilatlar 1 milyon rubl məbləğində cərimə olunacaq və 3 ay müddətində həmin təşkilatın fəaliyyəti dayandırılacaq. Nəzərinizə çatdırmaq istərdim ki, qeyri-iş günlərində ictimai nəqliyyatın fəaliyyəti davam etdirilir, amma ictimai nəqliyyatda tibbi maska və əlcək rejiminə güclü nəzarət olunacaq və bu qaydaları pozan vətəndaşlar da qaydaya uyğun, qanuna uyğun şəkildə cəzalandırılacaqlar. Rusiya Federasiyasında isə epidemioloji durum gərginləşməkdə davam edir və qeyd edim ki, epidemioloji durumun ilk günündən bu günə qədər ölkədə yenə də maksimum göstəricilər qeydə alınıb. İndi isə sizin diqqətinizə statistik məlumatları çatdırmaq istərdim. Rusiya Federasiyasının operativ qərargahının verdiyi məlumata görə son sutka ərzində ölkədə 40.096 nəfər COVID-19-a yoluxub və Rusiya Federasiyasında COVID-19-a yoluxanların sayı 8.392.000 nəfəri artıq keçib. Və qeyd edim ki, COVID-19-dan vəfat edənlərin sayında da bugün maksimum göstərici qeydə alındı. Belə ki, son sutka ərzində ölkədə 1.159 nəfər COVID-19-dan vəfat etdi və ümumi ölənlərin sayı isə 235.000 nəfəri artıq keçdi. Onu da nəzərinizə çatdırmaq istərdim ki, Rusiyanın 7 regionunda operativ qərargahın verdiyi məlumata görə 7 regionunda vəziyyət olduqca kritikdir və COVID-19 üçün nəzərdə tutulmuş xəstəxanalarda COVID-19 üçün nəzərdə tutulmuş çarpayların artıq 95%-i tamamilə dolub. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.